Dözeceğe hicran ölü değil ki. Unutmadı gözlerini gözlerim. Mənim gözüm senin gözün değil ki. O yerleri naxışlayır izlerim. Mənim izim senin izim değil ki. Yalanlara öğretmedim dilimi. Mənim dilim senin dilin değil ki. Her yetene uzatmadım elimi. Mənim əlim senin əlin değil ki. Uçub getdin, sazaq düşdü könlümə. Mənim qəlbim senin qəlbin değil ki. Sən gülüşsün yaranıbsan inləmə. Mənim qəmim senin qəmin değil ki. Sən qaraltdın, mən ağartdım saçımı. Mənim saçım senin saçın değil ki. Eşidənlər bağışlayar suçumu. Mənim suçum senin suçun değil ki. Yere düşdü odlu sözüm közəldi. Mənim sözüm senin sözün değil ki. Karşıladık, dil sustu, üz kızardı. Mənim üzüm senin üzüm değil ki. Sən yolunu değiştirdin bir səhər. Mənim yolum senin yolun değil ki. Bu hicrana dözəcəyəm bir təhər. Dözəcəyəm hicran ölü değil ki. Bu hicrana dözəcəyəm bir təhər. Dözəcəyəm hicran ölü değil ki. Hicran ölü değil ki. Dinlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm əziz dostlar. Kanalımızın dəyərli izləyiciləri, bəyəndiyiniz şeirləri like etməyi və YouTube'da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə. Sağ salamat, xoşça qalın.